Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərində, Xırdalanın tam mərkəzində Heydər Parkının qarşısında qazlı qupçalı 16 mərtəbəli binanın 8-ci mərtəbəsində 2 otaqlı şəxsi istifadə üçün təmir edilmiş mənzil təqdim edirəm. Bura mənzilimizin giriş hissəsidir. Giriş hissəsi istepoldur. Bina tam yaşayışlı bir binadır. Qaz söyüşək daimidir. 24 saat mühafizə xidməti və yeraltı qarajı mövcuddur. Bura mənzilimizin giriş hissəsidir. Belə bir giriş hissəsi var. Burada mənzilimizin sanitar qovşağı yerləşir. Bütün aksesuarlar quraşdırılıb hazırdır. Belə bir sanitar qovşağı var. Burada duş kabinin yeridir. Burada mənzilimizin qonaq otağı yerləşir. Belə bir qonaq otağı var. Mənzilimiz əşya satılır. Yalnız mətbəx mebeli, kombi və girişdəki mebel mənzildə qalacaq. Belə bir qonaq otağımız var. Çox gözəl təmir edilib. Döşəmə parketdir. Gizli işıqlardan istifadə edilib. Burada mətbəxin qarşısında, üzr istəyirəm, zalın qarşısında mənzilimizin mətbəxi yerləşir. Belə bir mətbəximiz var. Mətbəx mebeli təbii ki qalır, çıxarılmır. Mətbəxi təkrar göstərirəm sizə. Burada isə mənzilimizin yataq otağı yerləşir. Belə bir yataq otağı var. Yataq otağında ölçülər kifayət qədər genişdir, yaxşıdır. Mənzilimizin qiyməti 77 min manat satışə çıxıb. Sənəd kupçadır. Burada isə mənzilimizin balkonu yerləşir. Mənzilimizin qiyməti 77 min manat satışa çıxıb. 2 otağa düzəlmə mənzildir. Sənəd kupçadır. Daha ətraflı məlumat üçün buyurub sən gələ bilərsiniz. Sizin də satışa çıxmış əmlakınız varsa bizə müraciət edə bilərsiniz. Hər qiymətə mənzillər təklif edə bilərik. Bugünə bu qədər. Sağ olun.